maaşa? Deməli danışır da Şahin. Təkrar-təkrar. Təkrar-təkrar yığarsan, yəqin ki cavab verəcək də. Adamlar oturub səni axtarıram da xoş gedəm Hidayət qızı mənə zəng eləyəcək deyə gözləmir ki, ailəsi var, dərdi var, sorunu var, düz deyir Maşa. Buyurun Əlməlim. Mənim sualım biraz belədir ki, Maşa, mən diqqətlə dinlə. Ümumiyyətlə, insan bəzən bir şeyin dalınca gedir. Bəhanələr axtarır. Əsl səbəbi demir. Özü də başa düşmür. Sən nə istəyirsən əslində? Nə istəyirsən? Ailəsin. Sehran bəy demiş. Yəni o kişini geri qaytarır. Əlim əlimin bütün suallarına lazım olsa özüm cavab verirəm. Sehran bəy dedi. Gerçekten deyirəm. Maşa xanım nə yaptığını bilmədən, gerçek diyorum, bak bunu içdən söylüyorum, nə yaptığını bilmiyor. Deyir ki, bilir. Ben ailemi, ailemin bilmesini istemiyordum. Bu program çizgi film programı değil ki. O dünyanın her yerinden izlenen bir program bu. Neyin ki program... dünya? İnanın mənə ki, dünənləri hansı hardan zəng etmişler, ay Allah. Mən saat fərqi çoxdur de. Almanya'dan soruşanlar var, Amerika'dan soruşanlar var. Sizin özünüzün qəbuluna haralardan gəlirlər. Gəlin etiraf edək de, siz kifayət qədər öz sözünü demiş bir mütəxəssisiniz. Ama dünyanın dört bir yanından ne zaman sizi arıyorlar. Səni axtarıram. Bəli, səni axtarıram. Büyük bir projedir. Yəni bunu kimsə ola bilərək. Belə deyək ki, o kimsə öz pəncərəsindən baxıb pəncərəsindəki o kiçikliyi proqrama aid edər. Çünki onun pəncərəsindən kiçikdir axı baxış acısı. O elə bilər ki, o da kiçikdir. Amma aha, bu belə deyil. Bütün dünya səni axtarama baxan milyonlarla tamaşaçıya sahibdir bütün dünyada. Və gələn indi biraz öncə mən efirə çıxmadan öncə onun həyat hekayəsinə ağladım. Yalan deyə bilmərəm. Digər tərəfdə içimdə bir qürur hissi var idi ki, 20 il bağlı qapılar arxasında qalan bir qadın o bağlı qapılar arxasından çıxdığı ilk gün mənə yazıbsa, səni axtarırama yazıbsa, bu o deməkdir ki, dünyanın hansı ölkəsi olursa olsun, hansı ölkədə, hansı şəraitdə, hansı vəziyyətdə yaşayırsa yaşasın. Əgər bu proqram o insanların hamısını bir dam altına nənəm demiş yığırsa, deməli bu incimeyin, sizin kiçik dünyanızdan kiçik görükə bilər proqram. Amma nə qədər insanın həyat hekayəsindən bir rüzgar kimi gəlib keçir. Maşa, Özcan bəy çox doğru vurguladı. Nə Öcan bəyin fikirlərinə, nə də Əli bəyin fikirlərinə razı deyil. Bir xanım nə istəyə bilər? Uşağı yanında olsun, hayatı öz yerində olsun, ailəsi putoy olsun. O adamı qaytarmaq istəyirsən. Bəli. İcazə verin, mən cavab verim. Öcan bəyə də, Əli müəllimə də. Əvvəla bu proqrama o xanımın yerinə şəxsən mən özümü qoyuram. Bu xanımın burada heç kəsi yoxdur. Bu xanımın yeganə sığınacağı bir dənə onun həyat yoldaşıdır. Və bu insan, bu qadını mən heç ondan barışmağını belə istəmirəm. Mən birinci gündən dedim ki, bir sənin qürurun. Amma bu tərəfdən də baxıram ki, bu qadının əlində işi yox. Bu qadının bir arxasında duran adamı yox. Bir körpə ilə evi yox. Bu qadın kimə sığınsın? Demək, Xoşqədəm xanıma sığınmaq üçün gəlib də bura. İstədiyi də budur. Yəni, bu qadının istədiyi budur. Məncə, mən belə fikirləşirəm Xoşqədəm xanım. Siz yüzlərlə, minlərlə qadının arxasında dayanmışsınız və bu qadının da arxasında, yanında olun, bu qadın özü dursun, öz əyəqi üstə dayansın. Elə kişidənsə, barışmaqdansa, mən belə fikirləşirəm, səni bugün atan və satan kişi yenə onu təkrar edəcəkdir. İnanın. Amma demək asan ki, versiyamı axtarım. Bax, bunu çox üzr istəyirəm, Əlim əlim. Hər halda bir mütəxəssis kimi siz də mənimlə razı olarsınız ki, İmumiyyətlə, biləsiniz, atan, satan, xəyanət edən var. Ümumiyyətlə, xəyanət fərq etməz. Biz xəyanət deyəndə anında kişi ilə qadının münasibətini götürürük. Elə deyil, əzizim. Xəyanət işdədir, xəyanət dostlar arasındadır.
Bütün yani xəyanət deyəndə mən geniş anlamda deyirəm. Ər arvad arasında qadın kişi yox. Əgər bir insan bir dəfə xəyanət etdisə, həmin adama ikinci şansı verməyin. Verməyin. O xəyanət edən sənin verdiyin ikinci şansdan istifadə edib səni daha zərbə ilə, daha ağır yaralayacaqdı. Buna əmin olun. Bunu mən öz həyatımda yenə deyirəm, aha, bir də baxaram manşetlərdəyəm. Xəyanət deyəndə kişi qadın münasibətləri demədim. Əməkdaşlıq etdiklərin, dostların, tanışların. Hə, yəni ona görə deyirəm ki, bir də görəcəm ki, manşetdəyəm də yəni. Boşqadam xanım xəyanətdən şikayət etdi, yazacaqlar. Yəni onu mən ümumi deyirəm ki, biləsiniz, xəyanət edəni maşa, əgər hələ bir də bu sənin həyat yoldaşındısa, bir yastığa baş qoyduğundusa, önəmli deyil ki, o sənin gecə sənə bir xəsarət getirib öldürsün. Elə bıçaq yaraları var ki, söz yarasından, xəyanətdən daha tez sağalır, amma onlar sağalmır. Elə xəyanətsiz. Yəni, sənin bir yastığa baş qoyduğun kişi, bir qadın olaraq sənə qarşı bu addımı atıbsa, mənim əziz bacım, əmin ol ki, o bir... Yəni, o adamın əlində... O dərəcədə kəskin olmayaq. Yox, mən kəskinəm və sənə də məsləhət görürəm ki, bunu nəzərində tutasam. Buyur, Zülfiyyə xan. İndi siz hamınız danışırsınız ki, ay Maşa, niyə belə eləyirsən, niyə bağışlamaq istəyirsən, niyə qaytarmaq istəyirsən? Biz Maşa, bax, Elnurə xan da qeyd elədi ki, mən də o gün qeyd edəm. Bu xanım burada qəribdir. Özbəkistandan, düzdür, bunlar Rusiyadan tanış olub gəliblər bura. Bu xanım qayıdıb getmək istəmir, üzü qara belə bil ki, mən sizi atdım, gəldim Azərbaycana sevdiyim insanla. İndi sevdiyim insan məni atıb, mən indi elə bil ki, əli ətəyimdən uzun qayıdıram sizin yanınıza. Məni atdı. O utanır da utanır. Əlində bir uşaqla qayıtmaqla utanır. Bu insanın elə ayağı tutuyor, düzdür. Milyonlarca eşindən ayrılan qadın var. Her bir hoş qadınıma sığınmıyor ki, herkes elini ayağı tutan bir insan. Yok, burada o sığınmaldı, sənə dərd qaydasında değil. Taşı sıkıp suyunu çıkartandır yani benim gözümde. Taşı sığabilmir de sənə dərd qaydasında değil. O zaman gitsin ülkesinde çalışsın da. Ülkesine git. Gitsin ülkesinde çalışsın. Deyir ki, uşağıma deyir. Benim gözəl ailem var. O ailəsinin yanına gedə bilər. Aile nə üçündür? Aile nə üçündür? Bakın, her insan aileli deyil da. Ailesi olmayıp da 4 çocuk büyüten insanlar var. Ailesi olmayıp da namusuyla çalışıp çabalayıp da evlatlarına kendini adayan insanlar var. Ay Özcan Bey, eğer yoldaşını seviyorsa diyor ki benim ailem bilmesin, yoldaşımı seviyorsa. Kardeşim yoldaşını seviyorsan sen milyonların karşısında niye biabır ediyorsun ki yoldaşını? Kaytarmazsın ya yoldaşın geri kaytarmazsın. Ya o insan zaten onu o hale getirdiyse niye dönsün ona? Ben Maşanın bu fikrine razı olmadım. Dedi ki benim kardeşim bilmesin. Onda o nece kardeşti, nece yaxşı aile değilsen ki. Bugün sənin qardaşın sənin dərdini bilməsin. Sənin dərdini biz bilirik, amma sənin qardaşın deyirsə mənim dərdimi bilməsin. Əlbəttə, qardaş bugün də sənin yanında olmalıdır. Sənin dərdini bilməlidir. Sənin qardaşın bunu etmirsə, onda Kamildən nə gözləyək biz? Yəni, məsələ nədir? Yadımızdan çıxartımız bir məsələ var, soruşmaq istəyirəm. Sən ondan küstün, o çıxdı getdi. Hansı oldu? O çıxdı getdi. Bir dəqiq, yox. Yox, mən ümumiyyətcə tez küsənəm. Aha. O çıxıb getməyib, evdədir. O evdədir, çıxıb getməyib. Mən küsüb getmişəm. Küsüb getməmişəm, mən bir yerdəyik. Dindirmirəm. Dindirmirsiniz? Bəli. Bax, qızım, indi bura gəldin ki, o evdədir amma, o sən atmayıb. Baxın, bu insan, bu adamı atmamışdı, getməmişdi. İndi adam var ki, özü üçün baxır ki, atam bunu edir, dayım bunu edir. Mən də kənardan ünsiyyətim ola bilir. Bunu mən doğru hesab etmirəm. Çox gözəl. Bu psixoloji var da bəzi insanlarda. Mentallığımızda kök salmış fikirlər var. Onları təmizləmək lazımdır. Olub bu məsələ. Amma bu insan evdən getməyib. Bu xanım küsüb çıxıb gəlib bura. Mən olsam bu insanın yerinə gedərdim. Fizik olaraq atıb. Hansı yüzlə o evdə oturub? Hansı sifətlə o evdə oturub? O deyir sənin yanında ya. Elə mi? Deyir sənə getmirəm, sən getmirsən. Elə mi?
Elə mi? Yox, elə yox. Xanəsə, fizik olaraq atmayıb, mənəvi olaraq atmayıb. Ümumiyyətlə müzakirəyə qoyaq ki, çox gözəl bir, fərqli bir fikir söylədi Özcan bəy ki, Elnurə xanım ki, əgər sənin burada gözəl bir həyatın yoxsa, ailə var, ailənin yanına dönün. Mən istəyirəm ki, bunu biz müzakirə edək və mən onu da mövzu olaraq səhifədə paylaşım. Valla, mən yenə də deyirəm, mən özünə hörmət elə. Əgər sənə hörmət etmirlərsə, sən özünə hörmət elə. Mən belə fikirləşirəm. Ona dəyməz. O sənə xəyanət edən insan ailənin yanına durur. Ailəsi arkasında durursa, xoş gəldim ona. Kamil bəki. Gözəl bir ailədə, nümunəvi bir ailədə böyük. Kamili necə etibar edirsən? Yəni, deyirsiniz ki, Özbəkistana qayıtsın. Mən belə fikirləşirəm, xoş gəldim xanım. O, Özbəkistandadır, ailən Özbəkistandadır da. Bəli. Yəni, Elnurə xanım deyir ki, Özbəkistana qayıt. Maşa, sən küsümsən amondan. Üzdürmü? Tanıraxı getməyə. Kim küsməyə? Niyə bu tanır ki? Özbəkistana o tanıraxı, bu atıb ailəsi, doğmalarını atıb bu Kamilə, başı batmış Kamilə qoşulub göstərir. Qoşulub, çıxıb gəlib bura ərə. Ailəsi arkasında durmuyor, utanmıyor. Ailəsi arkasında deyil ki, o da biliyor ki, benim ailəm benim arkamda durmayacaq. O zaman nə yapmalı? O zaman kendi ayaklarının üstünde, evladı için kendi ayaklarının üstünde durmalı. Ne deyirsiniz Maşa? Gitmeyi istemirsiniz. Deyirəm ki, benim kızım istemir. Deyirəm, niye başa düşmürsünüz? Kimin küçüğü atılası uşağı var? Kızı gitmek istemiyor, ona göre de. Şimdi bakın. Kızımız... Bu demek değil ki, benim ailem attı, yanımda değil. Yanımda da. Mən deysəm, sırazı qəbul edirlər. Mən istəmirəm. Əzizim, onda sənə Ramal bəy dəstək verirdi. Bir illik ev kiranı verirdi. Verir də, yenə verir. İşləndə təmin edirdilər. Onda dur əyək üstə, Allah aşkına, sağlam qadınsan, əlin, əyəğin, o zəkan, məntiqin. Ərizə ver, boşan. Get, cəmat 4-5 uşağı biz necə saxlayamışıq? Sən də əziyyət çək, get saxla uşağını. Sən nə deyirsən ki, həmi Kamilə deyməyin, həmi ailəmə deyməyin, həmi mənə deyməyin. Mən heç vaxt deməmişəm, Kamilə deyməyin. Heç vaxt deməmişəm. Deyirsiniz ki, xəyaliyə bıraxsın Kamili. Nə olacaq? İndi Kamili başbaq... Xəyaliyə görə ölsün özü. Xeyr, Kamili xəyaliyə bıraxmaq lazım deyil. Kamili özünü xəyaliyə çoxdan bıraxıb. Maşa, elə necə də gəlmişsən, hansı fikrinə, elə də Kamili xəyaliyə bıraxma, qayda verir. Maşa xanımın burada atdığı addım Kamilə görə deyil, öz övladına görədir. İstəyir ki, qızı atasın, anasını döyməsin. Qoy gəlsin, Kamil otursun qızının anadının yanında. Bu addımda məntiq yoxdur, Amal bəy. Məntiq, çox gözəl məncədir. Bu, bu növrəsiz bir ev deməkdir. Bu növrəsiz ev istənilən vaxtı çökə bilər. Zorla gözəlliyə alarmız Zülfiyyə xanım. Hangi ailədən danışıyoruz biz, hangi ailədən? Ailə çoxdan dağılmış, ortada bir ihanət var. Ailə dağılıb eləməyib. Kamil hələ evində yatır, durur. O gün Kamil zəng vurub nə dedi? Dedi ki, mən səhər arvadımı evdə yatmış qoyub. İşə gəlmişəm. Necə yəni sizin bir... Elə demədən... Ay, Zülfiyyə xanım, kişinin evdə yatmaq elə ailə deməkdir. Mən onu yoxuda qoyub evdən çıxmışam. Ay, Zülfiyyə xanım, kişinin evdə olmağı, yatmağı ailə deməkdir. Ailə deyil. O ailə deyil. Ər xatirinə, ailə xatirinə, xəyali ailə deməyin. O ər xatirinə... Mən bu qadını, belə hörmətim var, həmişə gələn gündən demişəm də, yəni bu qadının öz duruşu, əxlaqı, ailəsini istəmək xoşuma gəl. Amma qadında bir qürur da olar. Mən belə fikirləşirəm. Bu qadının ki, bugünkü gündə deyir, nəyin bahasına olsun, Kamil mənim yanımda olsun. Bəs sən özün? Sən özünə bir dəyər verirsən. Ortada övlad varsa, qürur ikinci plandır. Birinci plan övladın gələcəyidir. Qürur ikinci plandır. Əgər ortada övlad varsa. Qürursuz valideyn övlad böyüdə bilməz. Övladına görə bəzi şeylər var ki, insanlar keçə bilər. Maşa xanımın övladı oğlan uşağı deyil, qız uşağıdır. Ona görə də atasız böyüməsini istəmir. Deyir ki, ailə... Tamaşaçıların fikirləri üçün sən axtarımda bir paylaşım etdim. Elnurə xanım və Özcan bəy deyir ki, ailənin yanına dön, ayaq üstündə dayan, Özbəkistanda balanı böyüt, yəni Kamil üçün mübarizəyə dəyməz. Siz tamaşaçılar nə düşünürsünüz? Daxil olun Sən Axtarıramın İnstagramdakı rəsmi səhifəsinə fikirlərinizi yazın. Həqiqətən mənim üçün ekran qarşısında əyləşən tamaşaçıların fikri də önəmlidir. Ona görə bu mövzunu müzakirəyə qoyuram. Maşa,
Özbekistan'a geri dönmeli mi, yoksa ona xəyanət edən Kamil'in uğrunda mübarizəsini mi davam etdirməlidir? Öncə buradakı tamaşaçılarımızdan soruşuram. Özcan Bey və Elnurə xanımın fikri ilə razısınız? Əl qaldırsın, razı olanlar. İki nəfər. Razısınız? Üç nəfər, dörd nəfər razı, yetdi nəfər. Bu boyda studiyada yetdi nəfər Özcan Bey ilə Elnurə xanımın fikri ilə razıdır ki, Özbekistan'a qayıdıb, ayaqları üstə dayanıb, balalarını saxlasın. Razı olmayanlar əlin qaldırsın. Bütün studiya əlini qaldırır artıq. Yəni, deyirlər ki, marşa mübarizə aparmalıdır. Kamili xəyaliyə buraxmamalıdır. Gəlin xəyaliyənin danışdıqlarını dinləyək və marşanın qaynanası ta Tovuzdan səni axtarırama gəlib. Əziz tamaşaçılar, bir az sonra studiyamızda olacaqdı. Qaynana nə üçün gəlib, nələr deyəcək, hansı etirafları edəcək bilmirəm, amma marşa ərini əlindən alan xəyali ilə mübarizəyə qalxıb və Kamili sənə buraxmayacam xəyalə deyərək səni axtarırama gəlib.